Salam əziz şagidlər. Mən Solmaz Rəhimova. Sizlərə 25 aprel tarixində keçirilmiş sınaq imtahanında istifadə olunmuş həyat bilicisi suallarını izah edəcəyəm. İzahı sona qədər diqqətlə dinləyin. 1-ci sual. Aprel döyüşlərindən sonra hansı rayonun əhalisi öz doğma kəndlərinə qayıtdı? Aha. Aprel döyüşlərindən sonra Cəbrayıl rayonunun Cucuq Mərcanlı kəndinin əhalisi öz doğma kəndlərinə qayıtdı. Doğru variant B variantı. 2-ci sual. Başın skletidir. Aha. Kəllə başın skletidir. Doğru variant A variantı. Sağlamlıq oxu adlandırılırlar. Onurğa sütununu sağlamlıq oxu adlandırılırlar. Doğru variant D variantı. Döş boşluğunda yerləşir. Ürək döş boşluğunda yerləşir. Mədə, qaraciyər, böyrəklər isə qarın boşluğunda yerləşir. 5-ci sual. Demə, şərhdə verilir ki, verilmiş fikirlər hansı organa aiddir? Nəfəs alıb verdikcə zərərli qazlar orqanizmdən xaric olunur və qanın tərkibi oksigenlə zənginləşir. Verilmiş fikirlər ağciyərlərə aiddir. Doğru variant D variantı. 6-cı sual. Piyadanın əməl etməli olduğu qayda hansıdır? Aha, avtobusa minmək üçün Yolun hərəkət hissəsinə yalnız avtobus dayandıqdan sonra çıxmalıdır. Bu qayda piyadanın əməl etməli olduğu qaydadır. Digərlərini oxuyaq. A variantında hərəkət vaxtı sürücünün diqqətini yayındırmaq olmaz. Bu sənişinlərə aiddir. Hərəkətdə olan avtobusun içərisində gəzmək olmaz. Bu da ə, sənişinlərə aiddir. Avtobus da bir yerdə dayanıb tutacaqdan yapışmaq lazımdır. Verilən bu qayda da sərnişinlərə aiddir. Demək, A, B dey variantında verilən fiçirlər qaydalar sərnişinlərə aiddir. C variantında verilən qayda isə piyadanın əməl etməli olduğu qaydadır. 7-ci sual. Hansı fikir yanlışdır? A variantı. Zəhərlənmiş ərazilərdə ağaclar 10 illərlə var vermir. İnsanlar ağır xəstəliklərə tutulurlar. Bəli, doğru fikirdir. Təbii fövqəladə hadisələr insanlar üçün böyük çətinliklər yarada bilər. Bəli, bu da doğru fikirdir. Fövqəladə hal baş verərkən həyəcan siqnalı verilir. Bəli, doğru fikirdir. Kimyəvi maddələrin insanlara zərərli təsiri yoxdur. Yanlış fikirdir. Kimyəvi maddələrin insanlara zərərli təsirləri var. 8-ci sual. Bəzən qəzalar, təbii fəlakətlər baş verir. Belə hallarda dərhal insanların köməyinə çatan bir təşkilat var. Bu fövqəladə hallar nazirliyi idi. Doğru variant B variantı. 9-cu sual. Daxili orqanları şualanmadan qorumaq üçün mobil telefonu paltarın cibinə qoymaq olmaz. Onu tentada daşımaq daha təhlükəsizdir. Doğru variant A variantı. 10-cu sonuncu sualımız. Radioaktiv maddə nədir? Radioaktiv ə maddə şüalanma yaradan maddədir. Doğru variant C variantı. Və bununla da izahım yekunlaşdı. Növbəti sınaq imtahanlarında, növbəti izahlarda görüşənədək, hələlik.